Salam hörmətli izləyicilər, hamınızı xoş gördük. Sizi masazırdan salamlayıram. Necəsiniz, nə var, nə yox? Hörmətli izləyicilər, pa pacarırlar da Qurban sizə. Bax, gör nə qəşəng evdir. Qurban sizə. Evin içində bax. Bu evdə adamla danışır. Vallah danışır. Billə danışır. Yəni ki gəldə, gəl, gəl mənə çay. Oy kanala. Amma yaxşı adama qismət olsun da deyir. Məni divincə etməsin. Ev deyirəm, məndən danışmayıb. Qırağdan baxaraq danışır. danışır. Gəlirəm, gəlirəm. <laughs> gedə, elə gözləyirəm. Deməli, bu dağmazasıdır. 2 sotun içində tikilib. Hörmətli izləyicilər. Bu nə həyətə baxın, qəşəng həyətdir. Vallah bazarlarda, masazırda bazarlarda, qardaş, evə bird verirlər. Taban çıxdırıb elə qəşəng. Özü elə vurublar ki, bir dənə oyan bayanası yoxdur ya. 2 variantda satılır. Yəni necə 2 variantdan. Evin içini, yəni təmirə yoxdur. Təmir deyəndə ki, malyakaçı yoxdur. Yəni yeri laktvurulmayıbdı. 2 variantda qiymətlərini deyəcəm iki variant var. Bu boyda ev, bu vəziyyətdə, yəni içi belə təmirsiz 125 minə. Təmirli, tam təmir verilirsə sizə tam təmirli 135 min. Yəni 125, 135. Ev hasardan aralıdır, yəni evin arxa tərəfi keçmə ola, havalandırması. Ev necə lazımdır? Çüt daşdır, ikinci mərtəbədə çüt daşdır. Sonra ağarkəsməsi, beton mamalıtdır. Əlavə də desəm Üçü ki, üçü ki. 2 manza deyir. Ev deyir, pəncərə. 2 deyir, davət. 2 manza bir xalça çəkirik. Mən də deyirəm, 2 manza Allah. Amin. Bəli, bəli, bəli. Ha. Seçdik hamı göstərdik. Pəncərənin üstünə birinci mərtəbədə reşot qırılıbdı. Gələy baxaq da. Keçək, keçək. Gəl. Proyeksiya göstərək. Ha, Otaqlar hamısı genişdir. Gəl. 2-ci mərtəbəyə qalxan pilləkən, pilləkən mərmər, granitlə daşlan üzlənilibdi. Bura hamam tualetidir. Bura mətbəxdir. Bu da hə. yağın qardaşı. Ustan papaqdır. Nə paq yarışı yarışı yazılıb. Yarışı, amma yaxşı görsəniz. Sağ olun. Hə? Yaxşı. Ondur, yaxşı paq. Çəkək. Yaxşı. Gəl. Gəl, bir daha mərhaba. Qonaq otağımız. Görün nə boyda qonaq otağı var. Geniş. Gözəl. İki tərəfə də pəncərəsi var. Bəli, 2 dəfə pəncərəsi var. Üzə yəni asar, yəni işıq düşür də belə deyə, hava çıxır, yer çəkir. Yəni bu vəziyyətdə 125 min Remontu 135 min. Yo, kişinin papağını çağırdıq bu yaxın. Yaxşı deyil. Hə, qalxa, xolmart. Qalxa, bəli, qalxa. 10 min yerdə bu. Hə, evimiz harda yerləşir? Evimiz Masazırda, Yeni Bakı yaşayış kompleksinin arxa küçəsindədir. Yəni elitdir. Bu Masazır üçün elit ərazi sayılır bura. Küçəsi genişdir. Maşınla yəni girib çıxanda heç kim et kimi, kimi meşətplik eləmir. Demək 4 otaqlı. 3 otağımız yuxarıdadır, yataqlı 2 otaq da qonaq otağa şaldı. Bu bir otağıdır belə. Bax bu da mərmər, mərmər granit. Yəni plastmasdan deyil. Sonra rəhamam tualetidir. Kafeli vurulubdur. Mom tualeti hazır. Kabinə yerdə qoyulub. Baxın, yuxu duş kabinə yeri də var. Hə, duş kabinin yeri də qoyulubdur. 2 dənə yataq otaqlarımız burda. Bu 1 bir... Burda pəncərəndə bax, açıqdır. İşıq düşür. Qonşunun pəncərəsi düşmür. Belə şərtdə onlar hamısı burda da baxın bu otağa açıqdır. Heç bir qonşu da görmür. Belə evimizin sənədi, kupçuda elit ərazidə, Yeni Bakı yaşayış kompleksində zəng elib mənə, "Gəlin baxaq, kimə sağ olsun, Allah xeyir versin. Ev özüdə dedi mənə ki, Allah bənə yaxşı müştəri qismət eləsin." Ah, varpela. Bəli, 10 dəzə. Bəli, öncə gədədi. Dalan Malanzat deyil. Dalan söhbəti yoxdur. Təmiz hava. Bu sözlərin havası, məsələn, bir söz deyəcəksən, <laughs> xırdalandı istəsən, xırdalandan yaxşıdır hava burda, təmizdir. Sıxlıq yoxdur. Hə. Nəm işlik olan yerdir bura, kim alsa Allah xeyir versin. Sağ olun.